deyəsən. Yox, yox, Alonso Guterres'in arxası. Ay ay ay, Alonso da səhvdir. Alonso da necə? İki qat dünya çıxdı. Ay ay ay. Ay ay ay. Nə uzun uçdu maşın. Ay ay, yaxşıdır başı üstə düşmədi orada maşın. Yaxşı, düzdür. Başı üstəndə düşməyə deyil, tövsü deyilən. İstənilən aldı əlbəttə ki, təhlükəlidir. İndi kameraya baxın. Necə tərsinə fırlanacaq. Fernando Alonso'nun kamerası. Guterres vaxtından əvvəl bir əyləci bastı. Günah Alonso'dadır. 100 metr qalmışdan başlayırlar onlar arasında. 50 metr qalmışdı orada. Orada əlbəttə sınmalı idi. Görün nə qədər. Bəli, bəli, bəli. Günah Alonso'dadır. Sağa da götür, sola da götürsən də kifayət qədər.